verən analarımızdan biridir və Zabilə anamız, elə ki, canamızın anamızı. O kitabı sənin oğlunun evinin, tam sənin oğlunun evinə hədiyə, xatiyyə, otağına hədiyə edirəm. Mənim də hədiyəm, xatirəm ancaq oğlumdan qalan mənim, ancaq şəkilləridir, yadigar qalan, bir dənə şəkilləri, diplomu, heç dəkli əşyaları, onun heç bir xatirəsi qalmadır. Bir də inşallah 4-9-10 yolda gözləyəm. Gəlin görüm qızlarım, siz də yığılın ora, elə